bir grup adamlar var ki, bunlar Tofiq Yaqublun bu azlı aksiyasını devam etdirməsinə maraqlıdırlar. Azlı aksiyası devam etsin, Tofiq Yaqublun səhəti pisləşsin, ağırlaşma olsun, ölüm olsun, bunun ətrafını aylarla şovu düzəltsinlər. Çünki bu danışmağa başqa mövzu yok da, korrupsiya sözünü nə qədər təkrarlamaq olar. Ona görə də bunu mən artıq sezirəm. Məsələn, siz diqqət edin, deməli bir xaricdə gedib bir internet televiziyası açmaq bir şey deyil. Amma bir jurnalist düşünməlidir ki, bu televiziyanın arxasında onun vətəndaş məsuliyyəti var. O jurnalist vicdanı olmalıdır onun. Təəssüflər olsun ki, jurnalist vicdanı bəzən maraqlara satılanda o jurnalist çox qəribə bir vəziyyətə düşür. Siz diqqət edin, Sevinç Selman qızının, üzr istəyirəm, Sevinç Osman qızının verilişində o yönetim karakteridir. Mən bir iki dən bu Facebook'da bunu atıblar. Mən ötəri baxabildim ki, mən vaxtım olmuyor ona baxma. Biz Tofiq Yaqublunla ciddi məşğul o səhətlə. Deməli, bu çıxış edənləri də yönəldir məhz bu istiqamətə. Yəni bu xüsusi bir plandır, dərsdir və s. Sanki bunun ətrafında bir şov yaratmaq və s. Əvvəla mən bir şey deyim ki, sonra bir şey də qeyd eləmək istəyirəm və oraya yığılan adamlar da, məsələn, o diplomat Arif Məmmədovdur, sonra bir Amerikada biri var, Alex'dir, kimdir, mən tanımıram onu, böyle bir nəfər çıxış edir, biri nəfər 147 gün arzıq elədi, nə bilim, bir nəfər neçə. Bu adamlar anlamırlar ki, 147 gün arzıq etmək olmaz Tofiq Yaqublu kimi. Yəni, Tofiq Yaqublu total bir arzıq edir, bu ölüm arzıq edir. 147 gün arzıq edən adamların üzerine tibbi nəzarət olublar, hissəvi qida qəbul ediblər. Elm tarixində 300 gündən çox aclıq edənlər var, amma bu tibbi nəzarət altında su qəbulu, elektrolit qəbulu, az kalorisiz qida qəbulu və vitaminlər qəbulu ilə müsait olur. Amma total aclıq 60 yaşa yaxın bir adam, səhətində ciddi problemlər olan adam üçün çox təhlükəlidir, çox. Və bunu onlar anlamırlar. Bunlar bizə tip dərsi deməyə çalışırlar. Özlərindən oyun çıxarırlar. Və mən görürəm ki, bunlar o son damla elə bil ki, enerjisini sərf edirlər ki, Tofiq Yaqublu varlığı davam etsin. Məsələn, çıxışlarda deyirlər ki, ailəsi də aldadılır. Ya biz onların ailəsini də aldatmışıq.